Quba rayon icra hakimiyyətinin başçısı Ziyəddin Əliyev, rayon icra hakimiyyəti aparatının məsul şəxsləri və rayonun hüquq mühafizə orqanlarının rəhbərləri öncə Qubanın Bağbanlı və Zərdabi qəsəbələrində yeni istifadəyə verilmiş Körpələr evi uşaq bağçasında olub. Buradakı şəraitlə tanış olublar. Bağçada təhsil alan balacalarla görüşüb onları qarşıda gələn bayramlar münasibəti ilə təbrik edən Quba rayon icra hakimiyyətinin başçısı vurğuladı ki, bu gün dövlətimizin həyata keçirdiyi sosial-iqtisadi siyasətdə Azərbaycanın gələcəyi olan uşaqların təlim tərbiyəsinin ən yüksək səviyyədə təşkili, onların sağlamlığının qorunması diqqət mərkəzində saxlanılır. Körpələr evi uşaq bağçasının qonaqları balacaları yeni il hədiyələri ilə sevindiriblər. Daha sonra rayon rəsmiləri Qubanın Zərdabi qəsəbəsində yerləşən valideyn himayəsindən məhrum olmuş uşaqlar üçün tam orta internat məktəbinə də baş çəkiblər. Burada məktəbin şagirdlərini qarşıda gələn 31 dekabr Dünya Azərbaycanlılarının Həmrəylik Günü və yeni il münasibəti ilə təbrik edən Ziyəddin Əliyev bildirdi ki, əsası Ulu Öndər Heydər Əliyev tərəfindən qoyulmuş dövlət uşaq siyasətini bu gün layiqincə həyata keçirən, dahi şəxsiyyətin ideyalarını yaşadan möhtərəm prezidentimiz İlham Əliyev və Heydər Əliyev fondu uşaqların xoşbəxt gələcəyi üçün bütün imkanlardan istifadə edir. Onları daim diqqət və qayğı ilə əhatə edirlər. Məktəbin direktoru Xanım Bayramova məktəblərində şagirdlər üçün yaradılan şəraitdən bəhs edərək vurğuladı ki, valideyn himayəsindən məhrum olmuş uşaqlar üçün tam orta internat məktəbini bitirən şagirdlər hər il ali məktəblərə yüksək nəticələrlə qəbul olurlar. Çıxışlardan sonra məktəbin şagird kollektivi ilə xatirə şəkilləri çəkilib. Bizim ənənəvi silsiləvi belə tədbirlərimiz bu Dünya Azərbaycanlıların Həmrəylik Günü münasibəti ilə, yeni şənliyi münasibəti ilə, yeni daxil olması münasibəti ilə rayonumuzda ehtiyacı olan ailələrlə, hər birinlə ayrı-ayrıqda görüşdük. Yəni bu tədbirlər hələ davam edir. Bugün biz gördüyünüz, bildiyiniz kimi uşaq bağçaları Bağbanlı kəndində, uşaq bağçasında yenidən inşa etdiyimiz uşaq təmirdən çıxmış uşaq bağçasında uşaqlara görüşdü, hədiyyələr verdi. O cümlədən indi Quba şəhər kimsəsiz uşaqlar, yəni valideynindən məhrum olmuş uşaqlar, yəni kimsəsiz uşaqlar burada böyüyür və özümüzə boş bildik ki, burada gələk. Bu uşaqları da həm dövlətimizin adından salamladıq, yeni il hədiyələri təqdim elədik. Yəni, mən elə gəlir ki, uşaqların da könlü çox şad oldu. Bu yeni il bayramını onlar gözəl keçirdəcəklər. Sonda internat məktəbinin şagirdlərinə bayram hədiyələri paylanılıb. Xanım Xatun, Çingiz Qədim, Akif Şıxkərimli, Dünya TV.